Salam aleyküm dostlar. Mingəçevirdəyik. Mingəçevirdən aqromla salamlar. Deməli dostlar, şəxsən özümüz gəlmişik. Yemüydən makinamızı gətirmişik. Müştəriyə təhvil verdi, çatdırdıq. Ustanovka elədi, işlədirik. İndi yüngülvari açıqlama verim. Baxın dostlar, necə un kimi üyüdür. Yəni tozsuz, torpaqsız. Can rahatlığıdır. Buyurun, baxa bilərsiniz dostlar. Yüngül açıqlama verirəm. Deməli, 0 fazadır, 2,8 kW'lıq mühərriklə. 1 saada 300-500 kg arası yemüydür. Deməli, özü soğurandır, yəni can rahatlığıdır. Sonra 3 dənə üstündə setka verilir, 3 ədəd. Yəni 3 formada, un kimi və xırpa kimi qədər çəkmək olur. Dostlar, yemdir, taxıldır, arpadır, buğdadır, qarğıdaldır. İstənilən bitki toxumlarından çəkmək olur. Kimin nəsə sualı, istəyi, fikri olarsa, siz də buyura bilərsiniz. Diqqətinizə görə təşəkkür.